Qorxulu Yanvar Gecəsi 1990-cı ilin soyuq yanvar gecəsi idi. Artıq bir neçə gün idi ki, Rus ordusunun tankları Bakını üzük qaşı kimi mühasirəyə almışdı. İnsanlar gecə-gündüz küçələrdə dayanır, ümid edirdi ki, əskərlər silahsız, dinc əhaliyə atəş açmazlar. Bakının 167 saylı məktəbinin 7-ci sinifində İlqar adlı bir oğlan oxuyurdu. İlqar maşın şəkilləri və markaları toplayırdı. Volga, Mercedes, Jiguli. Qonşuluqda yaşayan Tahir əminin də maşını var idi. Yanvarın 20-sinə keçən gecə çox soyuq idi. Küçələrdə toplaşanlar tonqal qalayıb qızınırdılar. Tahir əmi də öz maşınında Salyan kazarmasının qarşısına toplaşanlar üçün odun aparırdı. Həyətin uşaqları ona odun yığmaqda kömək edirdilər. İlqar da bir qucaq odun götürüb maşına əyləşdi. Əmi, mən də sizinlə gedirəm. Getdi. Anası əlində yun gödəkcək küçəyə çıxdı ki, İlqarı geyindirsin, soyuq olar. İlqar isə artıq getmişdi. Gödəkcə ananın əlində qaldı. Rus tankları artıq şəhərin küçələrində idi. İlqar maşında gedərkən tanklara maraqla baxırdı. Onun topladığı maşın şəkilləri arasında tank yox idi. Tank görməyən bir uşaq üçün bu nəhəng maşın nağıldan gəlmiş bir bədheybət idi. İlqar bilmirdi ki, bu çox qorxulu və dəhşətli nağıldı. Birdən bu qorxulu nağıldan güllə səsləri gəldi. Bu nəhəng bədheybət Tahir əminin maşınına tərəf gəldi. Hərə bir tərəfə qaçdı. İlqar isə qaçmağa macal tapmadı. Maşın əzildi. İlqar da yıxıldı. İlqarın atası və anası səs-küyə küçəyə çıxdılar. Əskərlər onların qabağını kəsdilər. Rəşid dayı hirslə. Uşağımı vurmuşsunuz, onu axtarıram, deyə qışqırdı. Biz uşaqları vurmuruq. Necə vurmursunuz? Vurmuşsunuz axı. Əskərlər qəzəblənib qışqırdılar. Əllər yuxarı, qayıdın dala. Yoxsa? Ata, ana, kör peşman evə qayıtdılar. Amma ilqarsız evdə rahat otura bilmədilər. Səhərə kimi dörd divar arasında vurnuxdular. Ancaq darvazalarından o yana gedə bilmədilər. Səhər açılan kimi kəsə yolla gedib özlərini xəstəxanaya yetirdilər. Orada böyük çaxnaşma var idi. Rəşid dayı həmin gecə şəhid olanlar arasında İlqarını tapdı. Tapdı və həmişəlik itirdi. 167 saylı məktəbin 7-ci sinifində bir parta boş qaldı. Bu parta öz şagirdini itirdi. İlqar 20 yanvar gecəsi şəhid oldu. Lakin onun və onun kimi bütün şəhidlərin xatirəsi heç vaxt Azərbaycan xalqının yaddaşından silinməyəcək. Qoy düşmənlərimiz də bilsin ki, xalqımız üçün qəhrəmanlıq yaşla ölçülmür. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Gülşən Orucova